biraz evvel ben çünkü bir tam baha bilmedim ama yine hürmetli Siyavuş Novruzov'un kulağı asırdım. Ona Ali Aliyev bu sualları verende dedi ki biz hara kaytaraq bu böyle bir şekilde hatta. Yaxşı bu Füzuli'di sonra Cebrail'di onlar viran ediblər lənətə gəlsinlər. Mesela hakikaten orada infrastruktur işleri görülmeli vesaire vesaire. Ama Şuşa ki normal vəziyyətdədir. Neyle gidirik biz Şuşanın, Şuşaların ora könüllü şekilde dönüşünün karşısını almağı veya Hadrut. Deyilir ki, indi bu açıq şekilde seslenmesin ki, oraya ermeniler kaydasın ki, hansısa bir məqamda. Ermeniler kaydana kadar orada bizimle yerleşmelidir. Kifayet kadar normal orada yaşayış meskenleri var. Ya da Xankendi. Xankendi axı bir müharibədən çıxmıyor. Gəlirəm, Xankendinin zərbələr indirilir. Gəlirəm, demək elə, orada konkret olarak Xankendi sözünü işlətdi Ali Aliyev'de. Elə Xankendinin özü 7000 rəsmən 89-cu siyahı almasına görə 8000'e yaxın, 7-8000 arası Azərbaycanlı yaşayır orada. Qeyriyyatda on Azərbaycanlıdan söhbət gedir ha. İndi də artıblar gedən informasiyalara 12500 olub. Bunun en az, bu Rusiya sülh məramları zəhmət çəksin. Çünki bu onların o qanunsuz olarak hələlik elan elədiyi bir məsuliyyət zonası adlı Azərbaycanın 3200 kvadrat kilometr ərazisi Rusiya sülh məramlarının məsuliyyət zonası elan olunur. Öz başlarına belə bir sənəddə, hər halda bugünə o sənəddə ki 9-10 noyabr sənədi imzalanıb da o bəyanat, o müqavilədir, o sazişdir. Orada bu barədə heç şey yoxdur. Və dünən təkrar eləyəm, bunu məcburam təkrar eləyəm. Lavrov da dedi ki, başqa heç bir razılıq da yoxdur, heç bir sənəd də yoxdur. Heç bir gizli bəndi. Ona görə, bunlar hə, o sənədə görə gəlib bu ayrıcı bir qüvvə kimi dura bilərlər. Deyək ki, bu məsələnin Azərbaycan və Rus erməni güyada, indi hərbi qüvvələrinin arasında. Deməli, təsəvvür edin ki, necə olur ki, onlar bir tərəfli qaydada, belə çıxır ki, qaçqın və köçkünlərin qaytarılması ancaq ermənilərə aid olur. Hə, bizim öz tərəfimizdə olan hissləri bu bizim məsuliyyətimizdir. Həsən ki, o istiqamətdə də hesab edirəm, ən azı indi biz bu soyuqdur, qışdır, indi insanlar birdən bir oraya aparıb köçülüb. Amma bu dövlət orqanlarınındır, sonra və bunların ciddi bir şəkildə bunlar bərpa olmalı təcrübə, xəstəxanalar tikilməli, məktəblər tikilməli və s. dərhal ilə qaçqınları aparıb çölün düzünə çadıra yerləşdirilsin, deyilmi ki, heç kim? Yəqin ki, o işi gedəcəyim. Şəxsən o sayədə hesab edirəm, elan olunmuş proqramlar ki var. Hər halda belə görünür ki, 2 milyarda yaxın pul ayrılıb, əlavə böyükdür, vəsaitin cəlb olunması da gözlənir. Prinsipcən açığı mən o məsələdə narahatlıq azdır. Mən belə hesab edirəm ki, bu azad olunmuş və bugün bizim nəzarətimiz olan ərazilərdə iş gedəcək bu indi hava. Ondan bağlı bir narahatlıq yoxdur. Var narahatlıq, müəyyən narahatlıqlar var. Bir elan olunmuşdu, ona da aydınlıq gətirilmədi, dəfələrlə vurulur. Deyilmişdi, hər il 10-15 min nəfər qaytara bilirik. Bu hesabla biz bilirsiniz, neçə elə qaytarılmanı təmin edirik. Dəfələrlə biz bunu vurguluruq, ola bilər ki, kimsə bunu indi hansısa bir məqsədlə deyib, izah eləmirlər amma. Siz hər könüllülük anlamında yox. Yəni orada bir başqa bir müddət var idi ki, könüllü də ola bilərdi. Yox, o ayrı, yox. Yazılmışdı ki, bunun da orada o şəraitin vəsaitin yaradılması baxımından ildə 10-15 mindir. Biz 1 milyon deyirik, yalnız 800 min qaçqın var. Lap sayaq bunun getmək istəməyəni də olsun, olsun yarım milyon, elə mi? O hesabla biz onu neçə edirik, demək, belə çıxır ki, 50 ilə biz oraya məskunlaşdırmalı. Mən bilirəm ki, ya, ola bilsin bu rəqəmin səsləndirilməsi bununla bağlı deyil. Gələn uzağa bir neçə ilə biz 2 ilə 1 ilə oranı tam şəkildə məskunlaşdırmalıyıq və yəqin ki, proses gedəcək. Amma izahat da gətirilmir, biliriz, deyilir, sonra onun davamı gətirilmir. Necə ki, bu indi vaksinasiya gedir, bizim tamamilə normal bir şey deyildi ki, bu məsul vəzifəli şəxs deyəsin, təbbin vəzifəlisiydi, dedi ki, əgər kiməsə bir ziyan dəyərsə, ona pul ödün vəsələr. Yəni, prinsipi bu qanunda var və olmalıdır ha. Amma bunu bu şəkildə demək olmaz axı. Deyib sonra bu cür dərhal vahimə yaranır. Bəli, bəli. İndi də bax, indi kimsə deyir ki, biz ildə yalnız 10-15 min nəfər yerləşdirə bilərik. Onda biz üçün pənah deyir burada ki, onda 50 il biz gözləyəcəyik belə çıxır ki, hələ bu proses keçəcək. Yəni bu şeylərə aydınlıq gətirilməlidir. Kompetentli, peşəkar şəkildə və s. İndi mən qayıdıram o məsələyə. Amma bizim bugün necə olur ki, müharibədən dağıdılmış deyilir də güya. İnfrastruktur və s. dağıdılmış yerlərə, yaşayış məskənlərinə ermənilər qaytarılır bu Rusiyanın qeyri-qanuni olaraq özünün məsuliyyət zonası elan yerə. Amma o yerlərə bizim azərbaycanlıların qaytarılması barədə heç söhbət belə getmir. Eləmi? O baxımdan da bu söhbət əlbəttə getmədi Xankəndi ilə birinci olmaqla. Xankəndi məsələsi indi biz bilirik, biz reallığı hamı bilir. İndi buradan oturub deyək ki, elə bu saat keçsin, 12500 tam sonra da yerləşdirilsin. Elə bu, biz bunu bu tələbə qoyuruq, haqlı tələbdir. Amma reallıqda bu necə ola bilər və s. bilir. Bizim heç olmasa ora hərbiçilərimiz getməyə başlasın, hərbiçilər o tərəfə dursun. Təhlükəsizlik yolları, hüquq mühafizə orqanları getməyə başlasın. Görünsün ki, bu gediş-gəliş yavaş-yavaş, necə deyərlər,
Yani Azərbaycan öz torpağına sahiblənir. Gedir və əlbəttə ki, yəni bu görünməlidir ən azı və bizim insanlarımızda könüllülər var ki, bir də görürsən mən bəzən hətta bizim dostlara da deyirəm, bizim jurnalistlərə də sual verirlər ki, siz Xankəndi ermənilərlə bir yerdə yaşaya bilərsiniz. Elə də qoyulur ki, o vaksinasiyona kimi adamlar qorxur. Aşıqda yaşaya bilərik, biri mən. Bax, mən və mən hesab edirəm ki, bir çox adamlar var ki, bu saat biz Xankəndinin içinə girməyə hazır. Onu bizi uzaqbaşı öldürəcəklər də. Elə deyil, amma bu məsələlərdə bir prorol lazım. Bu düğün açılmalıdır bu məsələlərdə. O baxımdan da. Tamam, siz Xankəndinə özünüz siyasi partiya rəhbəri olaraq, Ali keçmiş baş nazir olaraq, uzun illər, yəni bu sahədə olan siyasət adamı olaraq cəhd eləmisiniz Xankəndinə gedəsiniz və sizi geri qaytarsınız. Bizim bu bir siyasi partiya sədrlərindən biri Hafiz Hacıyev dedi ki, məni qubernator təyinləsinlər. Mer istəyirdi, bəli, getsin. Mer məsələn, mer seçilir də. Yəni qubernator daha uğurlu bir ifadə idi. Yani mesela, İmkan versinler geçsin de. Neye pislik? Geçsin. Ben orada ona dedim ki, sen niye gözlüyorsan benim bir tapışlığı? Şimdi en şey özümü dahi edelim. Hacı, hakikaten gitme bir ara bu Garbent Cemal adlı bir şahs. Da bizim tanıdığımız insandı. O dövrede de muharebede iştirak edip, şimdi yaşlanıbdı Garbent'ten. O bir mesele kaldırdı ki, gelin biz gidelim, bizi kaydırın. Biz mesela bir neçe adam, dikəldik, hələ o vaxt müharibədən əvvəl idi. Biz getdik, bu düz səngərlərimiz görülənə qədər hərbiçilər gəldi, kəsdi qabağımızı ki, bura təhlükəlidir. Mən də bilirəm ki, onlar doğru deyirlər. Yəni, prinsip etibarilə qanunçular vurdu, biz qayıtdıq. İndi bu Hafiz Hacıyev də zəhmət çəksin, məli gəlir ki, mən qubernatorum. Qubernatorsuz da geçsin. Bu elə hamımıza aiddir. Yeri gəlmişkən yavaş-yavaş indi ola bilər. Hamıya aiddir, jurnalistlərə də aiddir, hər kəsə aiddir. Bu məsələ niyə görə çox gündəmə gəlmir? Hələ bu iş təzədir çox. Və bu cür addımlar bəzən provokasiya kimi dəyərləndirirlər deyə və yaxud bir pozitiv fəaliyyət dəyərləndirirlər bilə insanlarımız ehtiyat edir. Amma mənə elə gəlir ki, bu davam eləyəcəksə, bu davam eləyəcəksə bu məsələ demək, əlbəttə ki, bu sahədə də müəyyən addımlar atmaq lazım gələcək. O baxımdan biz Rusiya sülh məramlarının qarşısında bu tələbi qoymalıyıq. Bu tələbi qoyan kimi, bu Yeni Azərbaycan Partiyasının və iqtidarın bir 5-6 o səsin kəsmiş müəyyən dövrdə şəxslər dikəllər qabağa şir kimi heç Azərbaycanın milli maraq mənafelərini müdafiə eləmirlər. Nəyə ki, Rusiya sülh məramlarına qarşı o qoyulan iradları və etirazları başlayırlar müdafiə eləməyə. Ki, bəs bu, siz bununla iqtidarın güya böyük nailiyyətinə və s. Azərbaycan xalqı qələbə çalıb, çox böyük nailiyyətdir. İqtidarın da burada şübhəsiz rolu olur. İqtidarın lideri İlham Əliyevin də şübhəsiz ki, burada rolu, payı və demək nailiyyəti olub. Bu, ayrı bir məsələdir. Amma nə oldu Rusiya sülh məramlısına qarşı, hansı bir fikir səsləndirən kimi, bir 5-6 deyək deputat var, təkrar edirəm, son dövrdə, halbuki Lavrovun haqqında bir kəlmə onların sözlüyünü eşitmişsiniz. Bax, dönən o fikirlər səsləndirir. Eşitməmişsiniz. Bax, indi hadisələr olur. Bir də görürsən oradakı sülh məramlılar. Bir prezident İlham Əliyevdən başqa ki, o Ərəfədə, bu 11 yanvar Ərəfəsində Ayvazyanın bura gəlib getməsi haqqında fikir səsləndirir. Səslərin kəsib oturublar. Bu cür idarəçilik olmaz. Bu bizim daxili problemlərdir və şübhəsiz ki, ölkədə həqiqətən xalqa məsuliyyət qarşısında məsuliyyət daşıyan, həqiqətən özünün fikri olan ən azı bir milli məclis olmalıdır ki, yeri gələndə dövlət maraq mühəmmə bilir üçün onlar fikirlərini səsləndirsin. Olur, demək, %99-u indi 5-6 dənə keçmiş bizim hərəkətdə olmuş və keçmiş müxalifətdə olmuş şəxsləri, dostları kənara qoysaq ki, onlar da səslərini kəsib qoşduqlar. Bilirsiniz, çoxluq, azlıq çoxluğa tabi olurdu. Belə çıxır ki, onların da psixolojisinin bu çoxluq dəyişibdir. Məhmət Əqallah, məsələn, orada bizim tanıdığımız vaxtı ilə çox ciddi bir şəkildə bu proseslərdə rol oynamış milli hərəkatda, müstəqil hərəkatında rol oynamış, savadlı mən insanlar tanıyıram. Sakit kimi, məhz duruqlar. Mən, məsəl üçün, bu məsələdə çox gözləyirəm və çoxdan narahat olan çıxışlarına hörmətli Fazıl Mustafa'nı. Ki, fikirlərini desin, heç olmasa orada fikirlərini səsləndirsinlər. Yoxsa dünən Tahir Kərimli bir balaca hələ düzdə efirə getməyibdi. Qırmızı xəttdə bir-iki cümlə deyir. Üzə, mən sözün doğrusu heç belə... Gözləmirdiniz onu. Yox, heç belə mənim diqqətimi cəlb eləməyən dərəcədə yumşaq. Sonra gördüm ki, elə həyəcanlanıb ki, verilişdən sonra ki, mən də belə şeylər dedim. Bəs görəsən, nə olacaq? Belə şey olmaz, belə ümid olmaz axı. Yəni, belə... Olmaz belə şeylər.